Şansdan çəsildinsə bizdən ikinci şans verirlər, şansa bir də girirsən. Şansda çəsildinsə qarsan sentyabra, payızda çəsilirsən. Ya da belə də ki, 3000-5000 arası puldu verirsən, birincidən keçirsən. Nəzərə alsaq ki, ölkə üzrə 51 ali təhsil müəssisəsində 187 min tələbə təhsil alır, hərədən 3000-5000 məntiqi ilə ciddi bir məbləğ, böyük bir qanun pozuntusu yaranır. Bu pozuntudan Azərbaycan təhsili illərdir əziyyət çəkir. Əvvəllər pis əməllərə vərdiş etmiş şəxslər hesab edirlər ki, bu yenə də davam edir. Hesab edirəm ki, bütün tələbələrə anonim şikayət etmə imkanı verməli. Bilirsiniz, məsələnin mahiyyəti budur ki, anonim şikayət olanda Universitet Rəhbərliyi Təhsil Nazirliyi bunu araşdırmır. Amma mən hesab edirəm ki, bütün anonim müraciətlər də araşdırılmalıdır ki, buna yol veren şəxslər narahat olsunlar və həmin şəxslər ümumiyyətlə bundan sonraki fəaliyyəti dövründə, həyatı dövründə təhsil prosesinin çalışmağına məhdudiyyət qoymaq lazımdır və insanlar bundan narahat olmalıdır. Digər tərəfdən bəzi hallarda tələbələrin özləri də maraqlı olurlar ki, asan yollarla, rahatlıqla qiymət alsınlar. Sosial şəbəkələrdəki müzakirələrdə bəziləri belə qanun pozuntularını müəllimlərin əmək haqlarının normal həyat səviyyəsinə uyğun olmaması ilə əlaqələndirirlər. Nəzərə alaq ki, Bakı Dövlət Universiteti son 3 ildə müəllimlərin əmək haqqını 2 dəfə artırıb. Bəzən tələbələrin özləri də maraqlı olurlar ki, asan yollarla, rahatlıqla qiymət alsınlar. Bu hamımız indi düşündürür. Bu sosial sifarişdirmi, yəni tələbələrin arzusu ilə yaranan bir haldımı, yoxsa bu mobbingdir, yəni müəllimin təzyiqidir ki, öz maddi rifahını yüksəltmək uğrunda bu nədən əmələ gəlir? Təhsilsizlikdən əmələ gəlir? Yəni biz indi deyə bilmərik ki, təhsildə rüşvət sosial və ictimai haldır. Təhsildə rüşvət mənim zənnimcə sadəcə bir xüsusi haldır. Əgər ali təhsil müəssisələrində çalışan müəllimlər universitetin rəqabətə davamlı olmasını, beynəlxalq reytinginin artmasını istəyirlərsə, prosesi şəffaf təşkil etməlidir. Tələbələrin problemləri ilə yaxından maraqlanıb, müəllimlərin əmək haqqı məsələlərini ciddi şəkildə araşdırsaq, daxil olan müraciətləri hər hansı bir kənar müdaxilə olmadan obyektiv nəzərdən keçirib, rüşvət alana və verənə qarşı sərt qərarlar qəbul etsək, problemi kökündən həll etmək olar. Mütəxəssislər belə deyirlər. Ayşəm Rüstəmova, Aytac Mahmudova, AzTV Xəbər.